Latında 30 ildən sonra azan səsi eşitiləcək. Allahın köməkliyindən inşallah. Hər dəfəsində əskərlərimiz tərəfindən maraqlı videolar göndərilir redaksiyamıza. Bu dəfə isə əskərlərimiz 30 ildir azan səsi gəlməyən Laçın rayonundan azan verilmə videosu göndəriblər. Biz də o qürur verici anları sizlərə təqdim etməkdən qürur hissi duyaraq həmin görüntüləri sizlərə təqdim edirik. Laçında 30 ildən sonra azan səsi eşitiləcək. Allahın köməkliyindən inşallah. Canan Humayunun səbəbinə Allah Canan Humayunun canını sevməsin. Qurur verici də elə bu ev yansıdır, kiminə baxsa bu evi dikirsə, Allah işinə verilərsən. Allahu Ekber. Şükür olsun her şey. Allahu Ekber. Allahu Ekber. Rahmetsiz olmasın. Eşhedü en la ilahe illallah.